önünde sabit qədəm eləkinə. Olar ki insan namaz qıla, oruç tuta, Qur'an oxuya, amma bir dünya məsələsində bir günah qabağa gələr, hamından keçər o günaha görə. Bu bədbəxtçilikdir. Olar ki insan namaz qıla, oruç tuta, Qur'an oxuya, amma bir hadisə qabağa gələr, məsələn evladı ilə Qur'an üz-üzə gələr. Ya evladından keçməlidir, ya Qur'an'dan. Neyin ki evladından keçmir? Heç evladına söz demir ki, birdən başqaları cürət tapar, mənim evladıma söz deyə. Salavat Muhammed Ali Muhammed. Ve Allah tebarek ve teala insanı öz qəlbiyle imtihana çeker. Vaxtdir, o imtihandan üzü ağ, o imtihandan üzü nurlu, o imtihandan pak çıxmaqdan ötəri indidən çağır Allah'ı. Diginən, ya müqəllibəl qulub, səbbit qulubəna alə dinik. Ey qəlbləri dirildən Allah, ey qəlbləri pislikdən yaxşılığa doğru yönəldən Allah. Ey qəlblərin halını mötərzə içində, qəlblərin halını zəlalətdən hidayətə yönəldən Allah, səbbit qulubəna alə dinik. Qəlblərimizi öz dinində sabit qədəm eləkinə. Qəlb gerək Allah qorxusundan dolu ola. Qəlb gerək Allah qorxusunu hiss eləyə. Necə adam bir dənə şad xəbər eşidəndə ürəyi düşür, bir dənə bəd xəbər eşidəndə ürəyi gizildir. Allahın xofu da qəlbi elə titrətməlidir. Doğrudan qəlb titrəməlidir. Fəqət Allahdan qorxmalıdır. Birdən filan kəslər görərlər ki, vay mən bu günahı elədim, xəcalət çəkə qəlbi titriyə ya. O Allahdan qorxmaq olmadı. O filan kəslərdən ötlü oldu. Fəqət özü ilə Allah'a arasında olanda, birdən bir günah eləyəndə qəlbi titrəsin, qəlbi qorxsun ki, Allah sən bildin ki, mən bu günahı elədim. Allah mən nə cavab verərəm sənə? Və savab qabağa gələndə müştaq olsun savabı qazanmağa. Bax, o qəlbin ardıcı olmaq lazımdır. O qəlbi əldə eləmək hər birimizin vəzifəsidir. O qəlbin üstündə tədəbbür edib fikirləşmək, nəticə əldə eləməklik hər birimizin ilahi vəzifəsidir. Qədir gecələri bundan ötürüdür. Qədir gecələri o ölmüş qəlbləri dirildən bir gecədir. Qədir gecələri zəlalətdə olan qəlbləri hidayətə istiqamətləndirən bir gecədir. Və insan gərək güc vursun bu gecələrdə. İnsan gərək əzimkarlıq göstərsin bu gecələrdə. Necə yəni mən tövbə eləyə bilmirəm? Əgər mən tövbə eləyə bilmirəmsə, bəs mən ölsəm nə cavab verərəm Allaha? Nə üzlə cavab verərəm Allaha? Bayaq dediyimiz kimi 124 min peyğəmbərlərin təkcə hədəfi bu olubdur ki, Allahdan qorxun. Ayrı heç nə istəmirlər. Allahdan qorxun. Mənası odur ki, bu gecə tövbə eləyə bilməyən, tövbə etmək istəməyən Allah tanımır. Allah tanımır. Hələ qədir gecələri qalsın bir qırağa. Allah tanımır. Olar ki, ya adam qədir gecəsində Allahı tanımasın. Ola bilər ki, ya insan qədir gecəsində özünü Allahın, yəni bu qədər dünyaya aludu olubdu, bu qədər fəsada günaha aludu olubdu, bu qədər özü əldən gedibdi ki, eləyə bilmir tövbə eləsin, özünün özünə rəhmi gəlmir, özünün özünə yazığı gəlmir, amma Allahın ona rəhmi gəlir. Allah ona rəhm eləyir. Allah Teala buyurur ki, hətta tövbə eləməyə gücün çatmırsa, niyyət eləginən ki, pərvərdigarı aləm, mən tövbə eləyim. Niyyət eləginən, diginən Allah, mənə qismət eləginən tövbə eləməyliyim. Allah o tövbənin şovqunu sənin qəlbibə salar inşallah. Və dördüncü diqqət yetirilməli məsələ, diqqət yetirilməli məsələ elmdir.
İnsanın gereği Allah'a ilmi olsun. Bu geceler Allah'a ilim tapan bir gecedir. Bu öyle bir gecedir ki yudillu men yeşâ'u ve yehdi men yeşâ'u ve mâ yudillu illel fâsıgindir Kur'an. Allah kimi istese hidayet eliyer, kimi istese zelalete salar. Ama bilin, Allah fasıklardan başka heskesi zelalete salmaz. Ve insanın da gereği Allah'a ilmi olsun. İlimlenmekse, yani bilmelidir ki, benim namazım olmalıdır, benim orucum olmalıdır, benim kumsum olmalıdır, benim zekatım olmalıdır, benim emr-i mərufum olmalıdır, benim həccim olmalıdır, benim Allah yolunda cihadım olmalıdır, benim nehyen-i münkerim olmalıdır, benim tebella ve teberram olmalıdır. Yani Allah'ın dostuna ilmim olmalıdır, tanımalıyam Allah'ın dostunu. Allah'ın düşmenine ilmim olmalıdır, tanımalıyam Allah'ın düşmenini. Allah'ın dostuyla dost olmak mənə vacibdir. Allah'ın düşmenine düşman olmak mənə vacibdir. Bəli, bu ilimdir. Allah bunu bizden istiyor. Allah bunu bize vacib eliyibdir. Bu zəruridir. Ve hemen ilmin vasitesiyle Allah'tan korkmalıdır. Yani eğer ben Allah'ın dostuyla dost olmasam, Allah'tan korkmalıyam ki Allah benden hesap çeker. Yani niye sen Allah dostuyla dost olmadın? Eğer ben Allah'ın düşmanına düşman olmasam, Pervergâr-ı Âlem kıyametin gününde diye ki, niye sen benim düşmanlarımla dost oldun? Düşmanlarıma düşman olmadım. Allah düşmanları Allah'ı inkar edendir. Allah dinini bölenlerdir. Allah bendeleri arasında tefriqe salanlardır. Buna da ilm olmalıdır. Aya hemen o Allah düşmanları değil midir? Ali İbni Ebi Talib'i bu gecelerde şehit edildiler. Bu gecelerde zerbettediler. Aya hemen o Allah düşmanları değil mi ki Ali İbni Ebi Talib'e yüz iller menberlerde lanet okutturdular. Aya o Allah düşmanları değil mi ki cürebe cüre mezhepler yarattılar. Cürebe cüre tefriqeli yollar çıkarttılar. Cürebe cüre əqideler yarattılar. Ta müsəlmanların birliğini, müsəlmanların vəhdətini parçalamaqdan ötəri. Ki bu günləri də təkbirçilərin əli ilə beynəlxalq sehyonizmə xidmət edən bir çox təşkilatlar, qurumlar yaratdılar. Əgər buna mümini Qədir gecəsində iştirak edən hər bir nəfəri, Allahla razı niyaz etmək istəyən hər bir nəfərin elmi olmasa, onun Allah'tan korkup ve korkmamağının ne değer olabilir, ne kıymet olabilir, nece gösterebilir ki Allah'tan hansı yoldan korkur. Ve nihayette bu aziz gecede, bu rahmet gecesinde, bu mağfiret gecesinde hakikaten sidqi qəlbinə ve sidqi qəlbə özümüz malik olmalıyız. Bütün zihnimizdə, ruhumuzda olan çirkin fikirleri, dünyevi fikirleri, vəsvəsi fikirleri ruhumuzdan dartıb silib atmalıyız sonra. Məhz bu gecədə Allahla razı niyaz eləyib, bak bunu istəməliyik Allah'dan ki, Pərvərdigar-ı Aləm, səni and veririk bu gecənin sübhə qədər dolu olan rəhmət və məğfirət anlarına, rəhmət və məğfirət dəqiqələrinə və rəhmətinin an-ba-an yer üzərinə nazil olan saniyələrinə, dəqiqələrinə. Pərvərdigar-ı Aləm,
bizim kalbimizde ilahi mərifət hissini acah edəcəyən inşallah. Amin. Pərverdigar-ı alem, bizim kalbimizi öz dostlarla dost edəcəyən inşallah. Amin. Ve kalbimizi düşmənlər ve düşmən edəcəyən inşallah. Amin. Ve pərverdigar-ı alem bizi hidayet yolundan ayrı sarmacınan inşallah. Amin. O aziz kardeşlerimiz ki tövbe elemeye ihtiyacı var. Ya utanırlar tövbe elemirler. Ya korkurlar tövbe elemeye. Yani tövbeden sonra günah elemeyden korkurlar. Allah sana an verdirik bu gecenin hürmetine. Bu gecenin əzəmətinə. Onlara rəhm eləyib, onları tezliklə doğru düzgün yola hidayet eləginən inşallah. Amin. Pərverdigar-ı aləm, əhl-i quburdayı, pərverdigar-ı aləm, bu əhl-i quburda yatan hər bir nəfərin ruhunu Muhammed ve Ali Muhammed ehtiramı xatirinə bağışlayınən inşallah. Amin. Ve pərverdigar-ı aləm, amin deyən dilləri lal öldürməginən inşallah. Amin. Pərverdigar-ı aləm, İltimas-ı dua eləyənlərin duası müstəcab eləcəyinə inşallah. Vilayeti fəqihi Əminül Amil Hizbullahını selamet eləcəyinə inşallah. Pərverdigar-ı aləm İslamın qəddar düşməni olan sehyonistləri məhv nabud eləcəyinə inşallah. Pərverdigar-ı aləm onların nökərləri olan təkvirçiləri və sələfiləri zəlil-i xar eləcəyinə inşallah. Pərverdigar-ı aləm dünyanın məzlum şiələrinə zalim rejimlerden nicat verginen inşallah. Pərverdigar-ı alem xalqimizi agah İslami yönde hidayet eləginen inşallah. Pərverdigar-ı alem xalqimizi yerin göğün xətavı belasından hifz eləginen inşallah. Vətən yolunda xidmət eləyən əskərlərimizi nagahan düşmən gülləsinə tuş gəlməkdən işğal altında olan cəmi İslam torpaqları ilə bahəm gözəl Qarabağ torpağını da tezliklə işğaldan azad eləginən inşallah. Xəstəxanalarda xəstələrimiz vardı, onlara tezliklə şəfai acil o inayət eləginən inşallah. Pərverdigar-ı aləm zindani olan din qardaşlarımızın bağlı qapılarını üzünə açıq eləginən inşallah. Pərverdigar-ı aləm evlad arzusunda olanlara bu gecənin hürməti xatirinə, bu gecənin əzəməti xatirinə səhih-i sağlam, səlamət evlad nəsib eləginən inşallah. Allah bizi bu gecənin rəhmətindən, məğfirətindən kənar eləməginən inşallah. Allah dualarımızı qabul eləsin inşallah. Allah